Mübarək Ramazan ayıdır, xeyirli günlərdir, əzəmətli günlərdir, Allahın bizə bəxş etdiyi fürsətdir. Bu fürsətdən yararlanmamız üçün Peyğəmbər və Əhl-Beytinə salavat göndərək. Allah Teala Qur'an-ı Kerimdə Bəqərə surəsi 183, 84 və 85-ci ayələrdə oruc haqqında bizə məlumat verir. Və keçən görüşümüzdə izah elədi ki, Allah Teala bu ayələrdə öz bəndələrini, mükəlləfləri bölür 4 hissəyə. Bir qismi xəstələr, bir qismi müsafirlər, bir qismi nə xəstə deyil, nə də müsafir deyil. Sadəcə olaraq oruc tutmağa taqəti yoxdur. Məsələn, qoca kişi. Və dördüncü, o şəxslər ki, nə taqətsizliyi var, nə xəstə deyil, nə də müsafir deyil. Yəni, sizin kimi əziz möminlər. Və onlara bu bölgünü haradan əldə etdik? Biri Qur'an-ı Kerimin 184 və 185-ci ayələrindən. Deməli, Allah Teala buyurur, Bismillahirrahmanirrahim. Fəmən kənə minkum maridən, sizdən kimsə xəstə olarsa, bu bir. Əv ələ səfərin və yaxud müsafir olarsa, bu iki. Və ələlləzinə yutiqunəhu. Və üçüncü, o şəxslər ki, oruz tutmağa tab gətirmir, cücü çatmır. Bu üçüncü, dördüncü, fəmən şəhidə minkum şəhrə fəliyəsunhu. Deməli, nə xəstə deyil, nə səfərdə deyil, nə də ki, taqətsizliklə heç bir müşkülü problemi yoxdur. Allah bu insana buyurur ki, Ramazan ayını gördünsə, fəliyəsunhu. O günün orucunu tutmaq sənə vacibdir, Allah əmr edir. Bu dörd qism Allah Teala öz bəndəsinə oruc mövzusunda yanaşır. Beşinci qism yoxumuzdur. Deməli, belə deyək də, belə bir qayda var. Bu əqli bir qaydadır. Buyurur ki, əl-qismətü qati'atun liş-şirk. Bu nə deməkdir? Elə bir, əgər hər hansı bir mövzuda bölgü aparılarsa, məsələn, ərəb dilindən bir misal gətirəm. Ərəb dilində kəlmə bölünür üç hissəyə, üç qismə. Deyərlər, ismun, fi'lun və hərfun. Yəni, ərəb dilində kəlmə bu üç qismdən xali deyil. Ya ism olacaq, ya feil olacaq, ya da hərf olacaq. Dördüncüsü yoxdur. Yəni, əgər hər hansı bir mövzuda bölgü aparıldısa, o bölgü şərikliyin qarşısını alır. Misal çəkəm. Deyirəm, kitab. Mən kitab kəlməsini dilimdən çıxarandan sonra orada ehtimal oluna bilər ki, kitab, yəni feildir, xeyr. Və yaxud bağlayıcı, ön qoşmadır, xeyr. Çünki əgər bölgü aparıldısa, bölgü şərikliyin qarşısını alır. İndi bu orucluq mövzusunda da Allah Teala bəndələrini dörd qismə böldü və bu dörd qismdən səvayı yoxdur. Və hər qismin də özünün hökmü var. Yəni, isim feilin rolunu oynaya bilməz, feil bağlayıcının və yaxud ön qoşmanın rolunu oynaya bilməz, şəkilçinin rolunu oynaya bilməz. Hər ünvanın özünə məxsus nəyi var? Öz bir vəzifəsi var, rolu var, isim. İsimliyin eləyəcək, feil də feilliyin eləyəcək. Allah Teala Qur'an-ı Kerimdə buyurur ki, oruc ya xəstə olur, oruc ya müsafir olur, oruc nə xəstə olur,
xəstə deyil, nə müsafir deyil, amma gücü çatmır oruc tutmağa və yaxud da həm gücü çatır, müsafir deyil, xəstə də deyil. Dörd qismə bölür. Yəni, bu bölgüdən məqsəd odur ki, hər qismin, hər bölgünün özünün nəyi var? Vəzifəsi var. Ona aid olan hökmlər var ki, o birisi o hökmləri nə edir? Daşımır. Məsələn, o adam ki, taqəti var, müsafir deyil və xəstə də deyil. Olarmı ki, bu adama, belə deyək, hər gün üçün 750 qramlıq qidanı miskinə versin, fəqirə versin və oruç tutmasın. Olarmı? Xeyr. Olmaz. Niyə olmaz? Deyir, çünki əl-qismətü qati'atun li-şirk. Əgər Allah bölgə apardısa, bölgə sahibləri biri digərinə şərik ola bilmir. Hərəsinin öz vəzifəsi olur. Bölgünün mahiyyəti budur. Bölgünün mahiyyəti budur hər şeydə. Hər elmdə əgər bölgü aparıldısa, orada nədir? Şərikliyi yoxdur. Məsələn, götürək Quran bölgülərində. Allah Taala buyurur ki, misal çəkək də, mömin və kafir. Mömin və kafir. Ola bilərmi ki, bir şəxs həm olsun mömin, həm olsun kafir? Xeyr. Şərik olsunlar da, xeyr. Diri yox. Əgər bölgü aparıldısa, bölgü şərikliyin əhkamının inir, ləğv edir. Tamamilə ləğv edir. Mömin kafirin əhkamını götürə bilməz, kafir də möminin nədir, əhkamını götürə bilməz. Məsələn, mömin öldü, xanımı qaldı. Kafir öldü və xanımı, daha doğrusu, belə deyək, mömin zövcəsindən ayrıldı və yaxud kafir zövcəsindən ayrıldı. İndi burada gözləmə müddəti nə qədər olacaq xanımcı? Məsələn, bir xanımdır, yoldaşı Əhməd, mömindir, müsəlmandır, xanım bundan yaşamaq istəmir. Müəyyən səbəb bir də kafirdir, xanımı bundan yaşamaq istəmir və yaxud kafir oldu deyə xanım möminə xanımdır. Şəriətin hükmü budur ki, bunlar bir yerdə ola bilməzlər. Mövzu budur. Mövzu budur ki, gözləmə müddəti nə qədərdir. Deməli, mömində, müsəlmanda 3 dəfə xəstəlik dönəmi, amma kafirdə isə 4 ay 10 gün. 4 ay 10 gün. Yəni, mömin kafirin hükmünü götürmür, kafir də möminin hükmünü götürmür. Yəni, hər şeydən şaxələnir. Yəni, bölgünün mahiyyəti budur. Salavat göndərək Peyğəmbərə. Allah! Allah! Salih! Allah!